Doktor, biraz belə kuriyoz sual verəcəm. Kişilərdə saçın tökülməsi testosteron hormonunun, kişilik hormonunun normada olmaması deməkdir. Buradan belə qənaətə gəlmək olarmı ki, keçəl kişilər mütləq qaydada androloqdan müayinədən keçməlidir? Sualı o səviyyədə qoya bilmərik. Yəni ümumiyyətcə keçəlliyin yaranmasının qayda qanunu var. Keçəllik niyə yaranır? Bu irsi faktor da ola bilər burada. Eyni zamanda yəni göbələk əlamətlərinin saç dibində göbələk əlamətlərinin olması da ola bilər. Eyni zamanda hormonların dəyişikliyi də ola bilər. Amma ümumiyyətcə nəinki keçəl kişilərin, bütün kişilərin il ərzində bir dəfə, iki dəfə heç olmasa profilaktik, yəni həkim, androloqlarla müayinə olunmasını mən məsləhət görürəm. Ona görə ki, prostat elə bir orqandır ki, onda əmələ gələn ağırlaşmalar qısa müddətli yayıla bilər, insanın həyatında çox böyük problem yaşada bilər. Amma biz onun qarşısını əvvəldən almağa imkanımız olsa, o problemin yaşanmasının qarşısını almağa imkanımız olsa, insanların ömrünü uzada bilər və insanların yaşamasını keyfiyyətli edə bilərik. Ona görə də keçəl kişi və yaxud da qeyri-keçəl kişi həkimə, androloqa müraciət etməsi mən normal sayıram, necə ki, qadınların ginekoloqa müraciət etməsi kimi. Əlaqə nömrəsi 050 685 08 58.